başlayaq təqdimata, əziz sumqayıtlar, gəl malları alıb sumqayıt filialı, gəl görürüz, bax. Mən posta göstərəcəm, bugün nə açmışıqsa. Papiyenanı çox... Şəfəq xam yazıb, Nuruşa salamlar. Çox, əleyki salam. Bir damcıq odnamakta, bir damcıq. Var olası əzizlərimiz, hamızı salamlayıram. Hal-hazırda təqdimatımız gözəl sumqayıt filialındadır. Papiyenanı bir də qəşin ipək atılaz. Çox samballı köynəyə gəl, çox belə vitti, red qısmaya 5. Köynəyə çox qoymuşuq kəmkü tedramilə, bir dənə ki, şey paltallara da zəhmət olmasın. Gezənlə gəlibsə, o üstüylə, bax, yaxşı. Ve 42-dən 48-ə kimi, qızılı reşil kalsın çıxardım da. 42-dən 48-ə kimi səbsərin. İpəyatlas, gəşəm də əqvacaq, gəlirsə bir dəfə giyinim arasa, onu... Bu qiyməti görmüşsən, hə? Aynen, indirimlə gəl. 165 manatlıq qularsa da 100 manata. Gözəl sumqayıtlar, sizə özəl, bax, bu boyası da var. Bir dənə qiymətlər görmüşsən. Adila xan, göstərdiyicə modelləri qiymətlərini də qeyd edirik, narahat olun. 100 manata, 42-dən 50-yə kimi. Super bir dənə plaçadır ya. Zakatala'dan salamlar. Əleyki salam, var olsun Zakatala. Başı bütün millətimizdə. Sırf yeni gələnləri göstərirəm sizə. Şedevri, şedevri. Hə, hamilə. Bəli. Bax, 42-dən 48-ə kimi gögi. 42-dən 48-ə kimi gögi. Çox sevilən kostümlərdən. Salam, Gold Visalədir, necəsiz? Çox, Üska can, can, salam, necəsiz? Bildiğinde ki, mənim əzizim. Allah süvar eləsin, Üska can, bax. Bu da 50-dən 56-ya kimi. Daha gəlir düz 42-48-dən. Bizim üçün yoxdur, bizim üçün yoxdur. Bu da süzün üçün 50-dən 56-ya kimi 175 marka. Yubqa brükidir ya, bax, baxırsınız yubqa o qədər rahat bir şeydir, çox udobluq dəyə haqqı hesabdır. 175 manata, ölçü aralığı 50-dən 56-ya kimi. Hamilə, nə qədər izləyəcəyiniz olur? 70. 70, maşallah. Sonra bax, yenilərini göstərəm, anə. Hə, bax, bunun ölçülərini gözləyənlər, bax, polka istəyir. Super bir dən, ömür boyu giysiniz də, əcəb eləyirsiniz, bax, bu da bu. Super bir dən, plaçadır. Sizə sırf yeni nə açmışamsa, açmışamsa, anca onları göstərəcəm, hə, hamiləcəm. Bir dən, keçirik. Ötürəm, hələ keçirəm, bax. Natural spandex materialından səbs. Bəli, Zeynəb xanım, mallarımız bugün gəldi. Bugün gələnlər sizə, əzizlərimiz. Sırf bugün, bax, bu da super bir dənə plaçadır, qısa qol, hər iki cibində, hər iki tərəfində pabakan cib. Təzə gəlib. Ucə bezmi sizdə qara quradan, bax, zamo çıxı, o qədər açmaq lazım, böyürdü. Poyisi, börsələrdə də, bax, bel rezinkada, uzunluğu da, qəşəng uzunluğu da, bir dənə qiymətlərdir ki, gözəl sumqayıtlar, bax, New Collection 105 manata. Sonra bax, bunu çox bəyəndim Aramilə. Nə olur Aramilə? Bax, buna bax. Natural varyonka, pambıq. Yazıblar, bu xanım nə qəşə ağrıqlayıb. Hə, valla, mən hər gün 42-dən üzrə düşürəm yavaş. 50 kimdir, yandadır Aramilə. Valla, mənə də küçültmə zad eləməmişəm, ha. İqnədən qorxan adamam. Qaroşqalı platyan qiyməti. Hansı qaroşqalı? 135 manat. Bətəni piribi var tipa 125 manata. Həqiqətən, mən... Visalə xam yazıb, Gold Visalə, mənim razmerlərim gəlib. Can, açıram da, Üskacan açmışam, yavaş-yavaş gülmə həs eləyəcəm işin sonuna qədər. Yenə də valla dərin təşəkkürlüyümü bildirəm süz müştərilərə, Allah min əvəzin versin süzə. Bu bir qırağa. Yazıb ki, neynəm siz arıqlamaq üçün? Valla heç nə, neynəyəcəm? Kulturno obrojizli. Rəhbərliyimizə də dərin təşəkkürlüyümüzü bildiririk. Valla, sizin də adınızdan, öz adınızdan da ki... Sudabə xanım yazıb, axşamınız xeyir, Nuruşum. Bizi qoyub gedmirsən, sumqayıtlılar səni arıqladıb. Can, ha, valla, sumqayıtlılar ürəkdir də. Rəhbərliyimizə dərin təşəkkürlüyümüzü, Sudabə xanım, sizi salamlayıram. Rəhbərliyimizə dərin təşəkkürlüyümü bildirirəm müştərilərin adından ki, həqiqətən çox
insan adam çox elə qiymətlərdir bax. Bir dəqiqə bunun qiymətini deyək. Nəyi? 115 manat. 125 manata yeni kolleksiya mala baxıb bir dən qiymətlər qoy. Yəni 5 filiala Türkiyədən fabrikdan al. Fabrikdan mal vurmaq başqa bir şeydir də. 125 manat 42-dən 50 ölçüyə kimi stoyka varaknik ilə super deflasiyadır. Bunu göstərim. Əlavələr göstərirəm asusə. Bax, qaroşik, simpatiçli bir dənə plaçadır. Super dənə plaça. İnsan var da üstünü tanıyır ki, da etamoy stil. Qəşəyin bir dənə plaçadır, bir dənə material var. Gəl görürsün, Bailey Bogart Rimşokla, skriti dükümələrlə. Hə, Ramilə? Cinsi bir də təqdim elədi. Budur ha, xanım. Baş üstə. Baxın. Sonra da düyünkü nöçə arıqlamışsa. Bu, buna çox vuruldum da. Hey, bir dənə bax. Bax, interesi qabaqda. Rock numrod. Şiltə şiltə. Qolu ədəbli dirsəyə qədər. Super bir dənə. Salamlar Nuruşum. Siran xanımdan salam var. Ooo, əzizim. Operatorımız, əzizimiz inşaatçılar filialından gəlib. Tanımayan da o ya deyə oxu tanımırsan. Yəni oxu. Siran xanım Allah var eləsin sizi. Mənim əzizim deyə qucaqla mal olan. Qızlar necədir? Qaldı bunda da. Bax. Qara güllü platyan deyirsiz yoxsa dəsti? Platyan deyirsizsə 115 manat. Hə, o baxıb qiymətinə deyərik də. Onu bax da vaxta az qalır. Heç olmaz saxrayat olucu əzizlərimiz. Bax, super bir dənə plaçadır. 115 manat Türkün fabrik malı. Mallara baxın. 42-dən 57. Narida xanım yazıb. Salam gözəllərim, necəsiz? Öpürəm sizi, yaxşı ki varsız. Güllər üzlü Nuruşum, Allah sizi qorusun. Can, ilahamin, Allah süvar eləsin. Bax, budur. Çox qəşəng bir dənə plaçadır. 42-dən 48-ə kimi qarası, 42-dən 48-ə kimi bürüzov artenkası. Maşallah 50-56 bax battalı 50-dən 56-ya kimi də bax bu, bu boydanası 126 manata 120 manata 42-dən 48-ə kimidir 126 manata 56-ya kimi Könül xanım yazıb Nuruşum işin də uğurlar Can var olasın müəllimə könüldü əzizimiz Nərimanov, bizim canımız gəlmə. Sonra nə açdı Ramiləsə? Hə, Əziz Sumqayıtlılar. İndirim. Əziz Sumqayıtlı, Allah hər birinizi var eləsin. Nərgiz Butik, 5-ci filial. Mənə də çöktər orada da. Nərgiz Butik, 5-ci filial. Gözəl Sumqayıt filialıdır. Zərrə qədər də peşman deyirəm ki, məhz nə yaxşı 5-ci filialı Sumqayıtda açdıq. Allah hər birinizə min əvəzin versin. Hər gün görəmi, maşallah, qucaq-qucaq, daha Bakıya gedmirsiniz, gəlirsiniz bizə. Biz də sizi babayla... Zəhmət olmasa qeyd edin, siz hansı paltar istəyirsiniz göstərək? Kostümü yoxsa yaxasında gül olan platya? 42-dən 50-yə kimi sizə bir dənə mal göstərəm ki, da gəl görürsün. Salam, gözəm. Təşəkkürlər qafarlı. 115 manat olan ağ güllü donu göstərəm. Neçəmiz? 115 manat olan ağ güllü don. Sonra da deyirsiniz ki, nöçə arıqlıysan. Bax, salam əleyküm, xoş gəlmişsiniz. Salam, necəsiniz? Allah sizi var eləsin, əzizlərimizsiniz. İndi baxıcı, biz canlı tərəm vəsinə qulu. Can, var olasınız, əcək. Buyurun. Burada bol çeşidlərdir, yeni kolleksiyada. Keçən ilki, iniş ilki mallardır. Bax, bunu deyirsinizsə. Bəli, bəli. 42-dən. Bura tez açılıb deyənə, bura hamısının təzəsini bulmuşum. 42-dən 48-ə kimi 115 manat. Gözəl sumqayıtlılar, baxın ötünüzə, baxın. Gözəl sumqayıtlılar, endirim istəyirsiniz. Hamda bir dənə mallara endirim ha. 42-dən 50-yə kimi malla baxın. Bax, biz də sizə belə əvəzin veririk də. Siz necə ki, gəlirsiniz gün ərzində qucaq-qucaq bizdən mal. Biz də sizə bax belə. Oh, rezinka. Aygün xanım yazıb ki, sizi samavar çayına dəvət edəcəyik. Hava xoş olsun. Kim? Aygün xanım. Oho.
Soda yaya ancaq bağdan yığışdı yoxdur, Allah var eləsin. Vermiş kimi varsınız. Babına bax, ipək atlas, o qədər belə samballı kaçısını plasöp ki, səbsərib. 42-dən 50-yə kimi o şəxsən gözəl sumqayıtlara saxlanacaq canlı, narahat olma. 75 manata. Videomuz saxlayat olsun. Qanlı neçə nəfərdir? Təşəkkürlər, 85. 85. Gözəl sumqayıtlar, tək sumqayıtlara aid dövdə Nərgiz Butikin əziz, dəyərli müştərilər. Yaxın oturun, görün sizə nələr göstərirəm. Buna bax. 75 manata bir dəfə altara baxın. 150-160 manata. Hələ bundan sonra cəmaat vurucu. Buna bax. İnteresli ipək atlas. Bağatı bir dənə plasadır ya. Hələ belə maldır. Mala baxın. Bax biz də sizə bax belə. 75 manat. Hamda bir dənə mal. 42-dən 48-ə kimi. Və yaxana. Hər hamilə. Bəli. Bu da səpsərin. Adam var da. Qısa qol giymir. Qol triçet bir на резинке его можно приподнять. Куда гаси, кто я смирала? Пальчом. По осра юзмана. Обе сра йо. Сора, бидя памбурдан, яники хэбэшны, натуральны, бу бис узнэды. Памля, бу на дэй. Тигровы палтары гёстерер сэн дэбдэн. Па, бу да хэбэ, памбурдан. Супер бидя плачады. Пол тричет вэз. 42-dən 50-yə kimi bu bir də Lirovka plitonlu qəşəng poesi var ki, gəl görəsən, rahat bir də paltardı, səbsəri, hər iki tərəfində böyrdə ciblərlə, gündüz rahat. Salam Zülfiyyə xanım, yaxşı olasınız, göstərəcəyin, narahat olun. Bu Pçıqrovun istəyə 150 manatlı plaçadır, Nərgiz Butik, yəni sizlərə bax belə. 75 manata, 42-dən 50-yə kimi. 42-dən 50-yə kimi Coco Chanel-in Ramilə. Bahalı maldır ya, 170 manatlıq plasadır. Bilirsən də bu malı. Bunun da Coco Chanel poesi var. Super bir dənə plasadır. Sonra gətirəcəm. Dəstərdən göstər, Nurayna. Belə keçək istəyirsən. Bu bilirsən nədir? Bu... Bu, bir səndə bunu gələn qucaq-qucaq, üç rəng, ən azalan üç rəng alır. Uje, kimsə keçir? Uje axırlarıdır, 75 manat, 42-dən 50-yə kimi. Bu, bir süz necə satır o? Sonra, onlardakı, evropeykalardakı heç də buna var. Nurayna xanım, toy donlarını görmək istəyir. Yaxşı, göstərəcək, narahat olmayın, əzizlərimi, toy donu da göstərəcək. Kokteyl bunlar da kaldı. Bak bu da süper bir de kostümlardı 85 manat. Sonra bak bunlara bakın. Blukası narahat enirse süsü aranjlı. Morjisi onu evde kara şalvarla da giy. Şimdi süsü bir tane buna bak. Piyanadan. Kola bakın. Süper manjet rezin kreyna. Bunlar da bir tane materyal var. İpək atlas. Səbsərin. İpək atlasdır, ştapel atlas. Nəsə də bax, bir yaman buna bax. Atlas. İpək də döyür, içəsə bir də. Qəşəy materialdır. Elmə məlum olmayan. Bax, bu da Salvador Ferragamo rimişokuna. Yəni, bunların hamısı şərtdir ya. Hələ belə döyür. Balaca detayına qədər. Bax, arxada da bir də qəşəy zamo çıxır. Çox bək, bax, Ramilə. Kaleçka zamoku, gəşək, akuratlı, bu bilinyonlu madde, axtı üstündən səbsəri, 42-dən... Göstərəcək, narahat olun. 42-dən 50-yə kimi 105 manata, bax, bu haqqı... Qiyməti 105 manatdır, Abbasova. Amma bir süzlə maldır, dayı, neyi var ha? Sonra gəl, indi söpidən seri, mışınlı seri, naturalni leon. Kəton. Bizə nədir? Səbsəri. Bək, gəlsiniz bizi. Səbsəri, valla vaxtımız olmuyor. Bugün birinci günə olmağına baxmayaraq, həm müştəri, həm mal aç, başqarşılı ol. Bax, bu da çox bəyərəm. Akuratlı bir dənə plasadır. Bir dənə baxın. Bax, yəni bu mal qalan maldır ördə. Neyi deyirəmsə, malinki angliski varatnik, xırda angliski varatnikla.
bu uşağla qiymətin bilirsən? Çox çəp qoyular bildən. İndirimlə gəl. Bax 42-dən 48-ə kimi 90 ma bir də bu başqa qiymətlə. 154 mi? Bilirsən nə işidir bu? Həqiqətən şoxdayım. O qiymətin bilmirdim. Mışınlı seri rəydə, qəşək klapın ciblərinə, xırda angliski varatlik, bu dabrata 90 manat. Nuruşun əynindəki kofta nə gözəldir, çox gözəl koftadır. Onu hardan alıb, zəhmət olmadı. Bizdə var da, bir də bizdə inşaatlarda var deyəsən. Bəli. Maşallah, valla yub giyinirəm, o qədər rahat, o qədər qəşək. Qiyməti 100 manatdır. 42-dən 48-ə kimi var idi Sumqayıt filialında. Bir də 44-də Sumqayıtda qalıb, ancaq inşaatçılar filialında ölçülər var. İndi bu göstərdiyim paltarı xanım deyir, başqa yerdə Abbasova deyir. Mənə elə baha dedilər, şoka düşdüm. Bax, biz skrivaç eləmirik. Baxın, ekspostlayın, bir də nağıl da aşarlar ki, nə bilim, Brunella, Cucinella, nə bilim, yəni tanım, özləri tanıya bilməyən adlar çəkirlər, yəni boş söhbətdə hər yer Türkiyədən gəlir Azərbaycanama. Ekspostlayınındır, biz 5 filiala kütlənə mal alırıq da, bir də görsən sağ olsun rəhbərlik girir fabrika, 3 də bundan, 2 də bundan kassada safçülük eləmir də, rəylərinə pükvək. Fabriki bağlatdırırıq da bir söhbət. Yəni, bax, o yekə xanalıq çıxmasın da, həqiqətən də, yəni, çox alır deyənə fabrikin özünü, ona görə bizdə münasib qiymətdir. Birinci əl, kötü gündən 90 manata ekspostlayın. Mışınlı bagatı sev.